Son vaxtlar diqqət etmişəm ki, mətbəx mebellərinin seçimi zamanı vizuallığa müştərilərimiz son dərəcə əhəmiyyət verirlər. Onlar üçün mebelin fasadı çox önəmlidir. Əlbəttə biz bilirik ki, biz həmişə deyirik ki, mutfaqçı mətbəxlərində ümumiyyətlə mükəmməl mətbəxin gücü dolab açıldıqdan sonra bilinir. Mətbəxdə fasaddan çox dolab önəmlidir. Ancaq buna baxmayaraq mən fasadlarla bağlı dünyada baş verən trendləri sizə çatdırmaq istəyirəm. Ümumiyyətlə, dünyada belə bir trend var ki, mətbəx mebellərində fasadlar maksimum təbiətə istiqamətlənir. Şərti deyək, ağac effektli fasadlar, boya effektli fasadlar və yaxud sement effektli fasadlar, daş effektli və s. Bu, ümumiyyətlə, sementlə hansısa bir düz boyanın sintezi və yaxud hansısa bir betonla nəyinsə sintezi, mətbəxlərdə təbiilik bugün insanların beynində ən əhəmiyyətli amil olubdur. İnsanlar istəyirlər ki, özlərinin interyerlərində, evlərində, mənzillərində daha təbii mühit olsun. Məsəl üçün, siz düşünün ki, burada bizdə bir fasad var. Düşünün ki, bu fasad birbaşa olaraq bizə belə deyək də, mərmər effekti verir. Və yaxud başqa bir fasad götürürük, bu bizə daş effekti verir. Başqa bir fasad var, bu bizə beton effekti verir. Yəni ki, əslində bu beton deyil. Sadəcə, mən heyif ki, sizin əliniz heyif ki, bura dəymir. Ancaq burada siz əlinizi vursanız görərsiniz ki, elə bir ki, betona əl vurursunuz. İnsanlar artıq mətbəxdə daha, belə deyək də, açıq, daha təbii materiallara doğru yönəlmək istəyirlər. Onlar istəyirlər ki, mətbəxdə soyuqla isti sintez olunsun. Və bizim dizaynerlərimiz, son vaxtdakı proyektlərimizə mən baxıb görürəm ki, mutfaqçı kolleksiyalarında insanlar daha çox bizdən ideya istəyirlər. Və əgər siz şərti mutfaqçıya gəlmək imkanınız yoxdursa və yaxud hələ mətbəxiniz hazır deyilsə, hələ təmir etapındasınızsa, mən sizdən tövsiyə edirəm və xahiş edirəm ki, siz mütləq soyuqla istinin sintezini öz mənzilinizdə yoxlayın. Ümumiyyətlə, əgər bir dövrlərdə insanlar tam bəyaz mənzil, orada bəzi güllər, bəzi yaşıllıq buna doğru gedirlərdirsə, müasir trend, interyerdə müasir trend soyuqla istinin sintezinə gedir. Məsələn, hansısa bir ağaç rəngi, hansısa bir düz rəng, hansısa bir beton effekti, hansısa bir düz parlaq effekt. Bir növ ikili, üçlü sintezlər mətbəxdə daha mükəmməl görüntü yaradır. Və əgər siz hal-hazırda mətbəxinizin fasadını düşünürsünüzsə, siz bir şey tam başa düşün ki, mənim fikrimcə, heç bir şəkildə fasad eyni rəngli olmalıdır və yaxud fasadda eyni materiallardan istifadə edilməlidir deyə bir trend yoxdur. Müasir trend bir növ gecə-gündüz, soyuq isti bir-birləri ilə asimmetrik effektləri verən istiqamətə doğru gedir. Dizaynda asimmetriya, qeyri-simmetrik materialların istifadəsi trend olmuşdur. Mən sizi bir daha mutfaqçı salonlarına dəvət edirəm. Mən əminəm ki, siz bizim salonlarımızda yetərincə ideya görəcəksiniz. Çünki bizim işimizin kökündə yalnız mətbəx satmaq durmur da, biz çalışırıq ki, mətbəxə ideya verək. Və əgər sizin hal-hazırda mətbəx seçiminiz varsa, bir daha öz interyer dizaynerinizlə bu haqda müzakirələr eləyin.